Qulağa stillə, mənim ötüb keçən illərimi və 7 il otaqda tək qaldığım. Qulağaz. Yeddi il bir otaqda qaldım mən, dörd divar arasında televizor, heç nə mən eşidmədim, heç nə görmədim, gözlərim tutuldu mənim axırda. Amma yalavac idim, ac idim, çox idim. Bir ömürlük mən bu zilməti çəkdim. Amma mənim həyatım yenə də riskdir, ölümdür, bunu mən bir anlıq da bilirəm. Həyatım riskdir, ömürüm pisdir, sən idin mənim həyatımda gül çiçək açan. Yox, sən həyatımda mənim qolu gülsüz, çiçəksiz. Bir boş evdə oturdum 7 il, 4 otaq. Yəni, yemək düşmürdü yadıma, ancaq Allahım düşürdü mənim yadıma. Bir gün bir möcüzə oldu, heç yandan gözləmirdim mən o möcüzəni. Amma baş verdi və çox sevindim. Bunu mən hamıdan yaxşı bilirdim, bu möcüzə olacaq. Çıxdım buradan bayra və o qızı gördüm. Onun var idi 18 yaşı, mənim isə 22 yaşlı dəli. Beynim qaçmış və gic deyirdilər mən. Bu da məni həmişə görəndə deyirdi ki, gicə bax gəlir. Elə bilmirdi ki, mən onun sevgilisi 7 il bundan qabaq olan oğla, o elə bilir ölmüşəm. Düzdür, ölmüşdüm, bir səhər qalmışdım. Yeddi il yeni otaqda qaldım. Çarəsiz bir yalavac oldu, bu müjəyatı yaşadım mən bax belə. 7 il üzərin üstündə yatıb durdum, köynəyim cırıldı, axırda qaydım bir malikanə. Həyatımı ruh kimi geçirəm, əyəndən sən isə canlı bir insansan. Amma mən ruh kimiyim, ömrüm riskdir, həyatım mənim bir ömürlük pisdir, halım pisdir. İndi mən özümü intihar eləyəcəm, bunu sən məndən yaxşı da bilirsən. Gəlmə həyatıma, girmə həyatıma, kədərlənirəm mən, girmə beynimə, çıx yaddaşımdan, girmə. Girmə yaddaşıma, çıx yaddaşımdan, eşidim biraz, eşidim biraz o kuşların səsini, civiltilərini, payızlarını tökülür, yarbağlı, yarbaharda çıxır. Onlara baxım, televizorum olmasa da, onları müşahidə edib.